Belə bir açıqlama gəlib Liz Truss-dan, Böyük Britaniyanın Xarici İşlər Nazirindən söhbət gedir. Yeni Marshall planına ehtiyacımız var. Yeni Marshall planı necə olmalıdır və dediyimiz kimi bunu həyata keçirmək onlar üçün nəyə baha başa gələcək? Bilirsiniz, böyük ehtimal bu davantılardan sonra xilas edilmesi üçün tutulan bir plandır. Çünkü Marshall planı adətən müharibədən 2. Dünya müharibəsindən sonra dağılmış Avropa ölkələri üçün Amerika Birləşmiş Ştatları tərəfindən nəzərdə tutulmuş bir plan idi və burada əsas məqsəd nə idi? Dağıntılardan əziyyət çəkmiş, pis vəziyyətə düşmüş, darmadağın olmuş Asiya sənayesini məhz yenidən qurmaq məqsədi güdürdü və buna böyük ölçüdə nail oldu. Yəni həm Amerika Birləşmiş Ştatları, həm Avropanın demək olar ki, müharibədən sonra yenidən sülhə əmin-amanlığa qoşulması üçün yenidən Avropa iqtisadiyyatının bərpası üçün buna nail oldu və eyni şəkildə biz Yaponiyada da oxşar bir trendi şahid olduq. Yəni Yaponiyada Marshall planından istifadə edərək öz iqtisadiyyatı yenidən dirçəldə bildi və növbəti 30 ildə biz Almaniya və Yaponiya kimi ölkələrin dünyada ümumiyyətlə Amerika Birləşmiş Ştatlarından sonra ikinci, üçüncü yerə çıxdığının şahidi olduq iqtisadiyyat üzrə. Ukraynada bu dağıntılardan sonra böyük bir yenilənməyə ehtiyacı var. Ölkənin infrastrukturu bərbat haldadır, yollar dağıdılıb, körpələr dağıdılıb, enerji istehsal edən müəssisələr, elektrik stansiyaları və s. dağıdılıb, xeyli yaşayış məskənləri dağıdılıb, ölkənin milyonlarla qaçqını var, ölkədə iqtisadi kriz var, ölkədə qida krizi var, ölkədə enerji böhranı var. Bütün bunlar həyata keçirilməlidir. Amma istənilən halda mən düşünürəm ki, bütün bunlar həyata keçirmək üçün müharibənin hansı şəkildə bitməsi lazımdır. Çünki əks halda müharibə davam edən bir dövrdə Marshall planı ilə hər hansı bir yeni müəssisənin tikilməsi, yeni bir binanın tikilməsi, yeni yolun, körpünün çəkilməsi biraz məntiqsiz olardı. Amma bu həm də ümid verir ki, ola bilsin ki, məhz Böyük Britaniyanın da rəhbərliyi ilə, Böyük Britaniyanın təkidi ilə həm də Amerika Birləşmiş Ştatları, Anglo-Sakson Blok və Avropa İttifaqı birlikdə Ukraynaya bu humanitar yardım artıq ayırmağa hazırdılar. Bu onu deməyə əsas verir ki, ola bilsin artıq müharibənin bitməsinə çox az qalıb. Məhz buna görə belə əminliklə artıq müharibədən sonra Ukraynanın bərpası ilə bağlı belə açıq danışılır. Bu pozitiv ssenariyədir. Əlbəttə ki, hamımızın arzumuz da budur ki, artıq Ukrayna bu dağıntılarına əziyyət çəkməsin. Dağıntılar altında qalmasın, Ukrayna ərazisindəki müharibə, insanlar tələfatı bitsin və daha sonra artıq Ukraynanın yenidən qurulmasına start verilsin. Amma eyni vaxtda belə bir ehtimal da mümkündür ki, bu artıq neqativ ssenaridir ki, əslində bu cür yatırımlarla, bu cür ifadələrlə Ukraynanın müharibəni daha da davam etdirməyə həvəsləndirilir və bunun nəticəsində Ukrayna ərazi itkilərinə, infrastruktur itkilərinə, ölkənin dağıdılmasına görə, məsələn, deyək ki, Türkiyənin təklif etdiyi İstanbuldakı sülh planına razılaşa bilərdi. Amma əgər qərb tərəfdən qarantiyalar verilirsə ki, Böyük Britaniya tərəfindən biz istənilən halda ölkəyə onun hətta dağıntılarından çox daha artıq məbləğdə yardım ayıracaq, yenidən hər bir şey bərpa edəcəyik və Ukraynaya belə bir təkid də ola bilər ki, o müharibəni heç bir halda danışığa getməsin, sülh danışıqlarına getməsin, müharibəni sonuna qədər çatdırmağa çalışdın və istənilən halda Ukraynanın bütün itkilərinin də qərbdə kompensasiya olunacağı ilə bağlı bir vəd də ola bilər. Ona görə əslində bu artıq ikinci dəfədir ki, biz qərbdən, həm Amerika Birləşmiş Ştatlarından, həm Böyük Britaniyadan oxşar çıxışlar görürük və bu çıxışların əslində nəyə hesablandığını demək indiki halda çox tezdir. Çünki biz faktiki olaraq, real olaraq sahədə hal-hazırda Türkiyədən başqa və müəyyən qədər də ola bilsin ki, Almaniyadan başqa Ukrayna ilə Rusiya arasında real sülh planına çalışan ölkə görmürük. Hər hansı bir ölkənin real sülh təklifi ilə hər iki ölkənin hansı şəkildə qane edə biləcək ateşkəsin dayandırılması və sülh müqaviləsinin imzalanması ilə bağlı bir ortada planı yoxdur. Məhz ona görə də əgər bu ölkələr Ukraynanın müharibəni indiki halda bu şəkildə bitirməsini tərəfdar deyirlərsə, daha davam eləməsini, hətta bəzən aylarla və yaxud illərlə davam edəcəyini ilə bağlı proqnozlar verirlərsə, o halda indikidən Marshall planı hansı əhəmiyyət daşıyır? Yəni, bir ölkədə müharibə bitməyibsə, ölkənin necə əlavə investisiyalar qoymaq olar, infrastruktur və ya binalar tikmək olar? Əlbəttə ki, bunlar hamısı
müəyyən qədər şübhə çəkən məqamlardır. Çünki ən son elə Jens Stoltenberg, NATO-nun baş katibi də Ukraynadakı münaqişənin aylarla, bəzən hətta illə ola bilsin, illərlə çəkə biləcəyini bildirib. Bu barədə Britaniya baş nazirinin digər vəzifəli şəxslərinin də açıqlamaları var. Məhz ona görə düşünürəm ki, əslində bizim üçün ilk növbədə əhəmiyyətli olan məsələ burada sülh danışıqlarının hansı istiqamətə yönələcəyi ilə bağlıdır ki, çünki Marshall planı müharibədən, dağıntılardan çıxmış ölkələrin iqtisadiyyatının bərpa planıdır. Yəni, bunun üçün ilk növbədə o ölkə müharibədən çıxmalıdır ki, onun dağıntıları bərpa olunsun. Və indiki halda Ukraynada hazırda bir görünür.